bugün sizə labioplastika əməliyyatı haqqında məlumat vermək istəyirəm. Labioplastika əməliyyatı son zamanlar gənc qızlarımız və xanımlarımız arasında yayılmış əməliyyatlardan biri hesab edilir. Labioplastika əməliyyatı nədir? Sallanmış, hipertrofiyalaşmış, genişlənmiş kiçik cinsiyyət dodaqlarının plastik əməliyyatıdır. Kiçik cinsiyyət dodaqlarının sallanmış, genişlənmiş olmasının nə kimi problemləri ola bilər? Əsas problemlərə qadınlarda yaranan psixoloji diskomfort, özünə inam hissinin itməsi aiddir. Belə xanımlar cinsi əlaqə zamanı çox vaxt ağrıdan, diskomfortdan şikayət edir, dar paltarların geyinməsindən çəkinirlər, bir çox hallarda isə hətta evlilikdən belə çəkinirlər. Labioplastika əməliyyatı son zamanlar lazer üsulu ilə aparılır. Bu üsulun üstün cəhətləri nədən ibarətdir? Əsas üstün cəhətlərə əməliyyatın cəmi 15-20 dəqiqə çəkməsi aiddir. Cəmi 2 həftə cinsi pəhriz təyin olunur, adi əməliyyat zamanı isə 4 həftə məsləhət görürük. Qan etkisi az olur və 99% hallarda tikişlərə ehtiyac olmur. Ən çox verilən suallardan biri isə, qız uşaqlarında bu əməliyyatı icra etmək olar, olmazmı sualıdır? Təbii ki, cavab olar.